Yere gəlmişkən Türkiyənin xarici işlər naziri Mevlud Çavuşoğlu da Pakistanda Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramovla görüşüb. Bu barədə Türkiyəli nazir özünün Twitterdakı səhifəsində yazıb. İslam Əməkdaşlıq Təşkilatının iclasında iştirak etdiyim İslamabadda Azərbaycanın xarici işlər naziri can qardaşım Ceyhun Bayramovla Qafqazda baş verənləri müzakirə etdik. Völkəmizdə normallaşma hər mərhələsində birlikdə hərəkət etməyə davam edəcəyik. Mevlud Çavuşoğlu Social Şəbəkədir ki hesabında belə qeyd edib.